Salam, 2020-ci il Azərbaycanda iqtisadiyyatın geriləməsi ilə yadda qaldı. Digər ölkələrlə müqayisədə Azərbaycan pandemiyadan ən az zərər çəkən ölkələrdən biri olsa da iqtisadiyyatımız 4% kisildi. Amma 2020-ci il ərzində pandemiya dövründə Azərbaycan dövləti daim vətəndaşların və sahibkarların yanında oldu. Biz 2020 və 2021-ci ildə artıq indi də karantin rejimi ilə əlaqədar sahibkarlara ödənişlərin edilməsinə başlanılıb növbəti dəfə. Bu barədə söhbət etmək üçün Azərbaycan Sahibkarlar Konfederasiyasının prezidenti Məmməd Musayevi studiyamıza dəvət etmişik. Məmməd müəllim, xoş gördük sizi. Xoş gördük. Məmməd müəllim, artıq məlumatlar var ki, sahibkarlar yenidən ödənişləri almağa başlayıblar. Hansılar ki, pandemiyadan zərər çəkirlər və karantin rejimi onların fəaliyyətinə təsir göstərir. Bununla bağlı son məlumatlar nədən ibarətdir? İlk olarak mən 2020-ci ilin yekunları barədə demək istəyirəm ki, bilirsiniz ki, bu ilin yanvar ayının 6-sında Cənab Prezidentin Möhtərəm Ali Başkomandan rəhbərliyi ilə 2020-ci ilin yekunu barədə müşavirə keçirildi. Və mütləqdə deyim ki, müşavirənin elə kesilmə vaxtı özü onu göstərir ki, qarşıda görəcəyimiz işlər çoxdur. Çünki iş fəaliyyəti başladı yanvarın 5-də, 6-sında isə artıq Cənab Prezidentin rəhbərliyi ilə və belə deyək də aparıcı nazirlərin, baş nazirin, Prezidentin rəhbərinin iştirakı ilə böyük bir müşavirə keçirildi. Və bu müşavirə əvvəlki müşavirələrlə biraz öz xarakterinə görə daha fərqli idi. Çünki Cənab Prezident burada həmin 2020-ci ilə yekun vurdu və son ilə 30 ilə yekun vurdu. Belə çıxışında dedi, son 30 illik fəaliyyəti yekun vurdu. O cümlədən də 2021-ci ildə olan hədəflər müəyyən olunsa da, strategiya müəyyən olunsa da, əslində bu növbəti 10 il üçün, yəni 2021-2030-cu il üçün hədəflər müəyyən elədi. Orada o, istər Cənab Prezidentin birinci çıxışlarında, giriş nitqində və son nitqində, o cümlədən də bütün mərcüsə nitqində artıq ən az 10 illik çoxlu hədəflər müəyyən olundu. Hədəflərini yerinə yetirmək üçün. Təbii ki, bu hədəflərin hamısı da birbaşa sahibkarlarla bağlıdır. Sahibkarlarla bağlı, mən bu arada növbəti ələbə də məlumat verəcəm. Və bu Cənab Prezidentin, Möhtərəm Ali Başkanların bir daha işin tempinin biraz da artırılması, sürətin biraz da artırılmasının belə deyək, bir çağırışıdır, bir tapşırığıdır. Və bütün strukturlar bu sayədə artıq gecə gündüz iş rejimində işləyirlər. Mən deyərəm ki, artıq 7 gün 24 saat işləyirlər bütün bizim aparıcı nazirlər. Siz də bizim verişə ona görə biraz gecikdiniz ki, bugün Maliyyə Nazirliyində olmuşsunuz. Bəli, Maliyyə Nazirliyində qaynar oradan birbaşa çıxıb buraya gəlmişəm. Və o ki qaldı sahibkarlıq hərəkatı bu bütövlükdə Cənab Prezidentin həmişə sosial sahədən sonra ən çox üstünlük verdiyi, prioritet verdiyi sahədir. Və Cənab Prezidentin bu verdiyi bu qayğı göstərdi. Bu qayğı da təbii ki, öz nəticələrini göstərir. Düzdür, bütövlükdə iqtisadiyyatda bayaq sizə rəqəm dedik ki, bir geriləmə olsa da, ancaq çox məsələlərdə artıq irəliləyişlər var. Kənd təsərrüfatında irəliləyişlər var. Qeyri-neft sektorunda irəliləyişlər var. Bunlar hamısı onu göstərir ki, iqtisadiyyatın idarə olunması Cənab Prezidentin daim gündəlik nəzarətindədir, qayğısındadır. Və onun müəyyən elədiyi yol, onun müəyyən elədiyi strategiya uğurla yerinə yetirilir. İş yerlərinin yaradılması, məşğulluğun yerinə yetirilməsi bu sayədə mən hesab edirəm ki, Azərbaycan artıq dünyaya da bir nümunə olan ölkə kimi özünü göstərir. O ki, qaldı sahibkarlara göstərilən qayğı, diqqət və bilirsiniz ki, bu pandemiya bu dünyada olan bir böyük bir problemdir. Və dünya ölkələri buna çox böyük zərər çəkirlər. Və mən hesab edirəm ki, Azərbaycan bəlkə də bu sahədə ən az zərər çəkən, ən az itki verən ölkələrdən biridir. O ki, qaldı hökumətimizin bu sahədə Cənab Prezident apardığı işlər, təbii ki, bu artıq ənənəvi xarakterdir, davam edir. Mən bizə rəqəmi deyə bilərəm ki, bu müşavirədəki çıxışları da gördük ki, 2020-ci ildə 2 milyard yarımdan çox sahibkarlara müxtəlif formada, qısaca deyirəm ki, dəstək vermişdir. Və həmin dəstək planı, dəstək proqramı bu ildə davam etdirir və etdirəcəkdir. Və bu sahədə də mən ən bariz nümunə deyərdim ki, dövlət özəl sektor partnerluğu. Bütün sferlarda daim monitoring olunur, təhlil olunur və o təhlillərin nəticəsində də düzgün qərarlar çıxardılır. Mən çox qısaca bir misal çəkmək istəyirəm ki,
Bu yaxınlarda bizim quş əti istehsalçıları, yumurta istehsalçıları müəyyən bir problemlər var idi, sıxıntıları var idi və təbii ki, bizdə sahibkarlıq konfederasiyasına müraciət elədilər və mən də olan sıxıntılarla bağlı İqtisadiyyat Nazirliyinə, Kənsarlar Nazirliyinə və Qida Təhlükəsizliyi Agentliyinə müraciət elədim və həmən dəqiqə münasibət bildirdi. İndi növbəti həftənin ilk iki günündə biz planlaşdırırıq ki, ilk olaraq Kənsarlar Nazirliyi və Qida Təhlükəsizliyi Agentliyi ilə və quşçuların assosiasiyasının rəhbərləri ilə görüş keçirək və ondan sonra həmin ümumiləşdirilmiş formada da görüşü İqtisadiyyat Nazirliyi və sonra da hökumətə çıxaq. Yəni o qədər çevik məsələlər həll olur ki, yəni bunu biz ancaq və ancaq sahibkarlar olaraq alqışlayırıq. Ondan başqa digər məsələlərdə də mən hesab edirəm ki, bu gün sahibkarların ən çox narahat edən məsələlərdən biri maliyyə əlçatanlığı məsələsidir. Bu maliyyə əlçatanlığı məsələsində də Mərkəzi Bank Elman müəllim rəhbəri ilə çox uğurla sahibkarlıqla bank sistemi arasında bir körpü var. Bir əməkdaşlıq şurası yaradılıbdır və şura da çox aktual işləyir. Mütəmadi olaraq bu cür məsələlər müzakirə olunur və Mərkəzi Bankın uçot stavkasında dinamik olaraq aşağı düşməsi bu onu göstərir ki, sahibkarlara daha ucuz maliyyə vəsaitinə çıxış imkanı əldə olsun. Hətta 2021-ci ilin pul kredit siyasəti müəyyən olunubdur, artıq bildirildi. Və burada da mən onu qeyd edə bilərəm ki, artıq bir hədəf müəyyən olunub ki, sahibkarlar artıq kreditlər faizi bir rəqəmlə qədər endirilsin. Yəni bu məcburən yox, iqtisadi siyasətlə könüllü surətdə bu bir rəqəmdir. Yəni ki, 10%-in altında 9% olsun. Bu da çox müsbət haldır. İkinci bir məsələ sahibkarları çox narahat edən məsələlərdən biri bilirsiniz ki, bu banklarda əmanətin sığortası məsələ idi. Bununla bağlı möhtərəm prezidentin fərmanı oldu. Yenə belə deyək, burada bir növ sosial məsələ əhalinin 100 minə qədər əmanətin 30 mindən 100 minə qaldığı sığortalanması oldu və ilk dəfə olaraq artıq kiçik sahibkarların hesabında olan 20 min manata qədər vəsait sığortalanması artıq qərar alındı. Bu da artıq sahibkarlar üçün, xüsusilə kiçik sahibkarlar üçün növbəti bir addım oldu. İndiyə qədər demək olar ki, bu məsələ həmçə olmurdu. Sahibkarların bağlanan banilərdə müəyyən qədər vəsaitlər batırdı. Artıq bu da bir daha sahibkarlara göstərilən qayğının bir nəticəsidir. Digər məsələlər isə, məsələdən biri isə çox vacib məsələdən biri Sahibkarlıq Konfederasiyasının İqtisadiyyat Nazirliyi ilə və onun qurumlarla olan diyaloqudur. Bizim mütəmadi Mikail müəllimlə mütəmadi görüşlərimiz olur. Onlayn formasında, digər formalarda görüşlər keçiririk və həmçinin sahibkarları narahat edən məsələlər çox operativ formada, çox dəqiq formada həll olunur. Bu artıq Tövbə İqtisadiyyat Nazirliyi ilə bərabər onun digər qurumları, tutaq ki, vergi xidmətindən, onun əmlak xidmətindən, antisi xidmətindən müzakirə olunur. Bizim əməkdaşlıq şuralarımız yaradılıbdır. Yəni, sahibkarlığın qaldırılan məsələlər çox qısa müddətlə, operativ sürətdə qanuna uyğun ədalətli həll olunur. Ona görə sahibkarlar bugün ölkədə olan biznes mühitindən, biznes əlverişliyindən razıdırlar və hesab edəm ki, 2021-ci ildə də sahibkarları çox şey gözləyir. Onlardan biri də, deyərsiniz, Qarabağın, yəni azad olan ərazilərin bərpasıyla bağlı olan məsələlərdir. Biz sahibkarlarla arasında bir sorğu keçirdik və bizim demək olar ki, əsas iri şirkətlər, iri banklar hamısı öz təkliflərini bizə verdilər və biz o təklifləri ümumiləşdirib İqtisadiyyat Nazirinə bildirdik ki, onlar hansı köməkləri edə bilər, hansı işlər görə bilər. Bizim aparıcı banklar artıq orada filial açma haqqında qərar qəbul ediblər. Bura aiddir bizim Kapital Bank, Beynəlxalq Bank və digər banklar orada müxtəlif bölgədə filiallar açmaq, kreditləşmə eləmək, investisiya cəlb etməkdir. O cümlədən biz burada bu barədə görüşmüşdük, bir də onu da xatırlatmaq istəyirəm ki, biz Türk dilli dövlətlərin Ticarət Sənaye Palatasının hələ o müharibənin qızğın vaxtı idi. Birbaşa İqtisadiyyat Naziri ilə birgə Azərbaycanın gələcək sosial-iqtisadi inkişafının yeni dövrü mövzusunda konferans da keçirdik və bizim Türk dilli dövlətlərdən olan qardaşlarımız da bu işğaldan azad olmuş ərazidə çalışmaq, işləmək, investisiya qoymaq kimi bir hədəf götürüblər və artıq bir növ belə deyək də müxtəlif tenderlərdə, ihalələrdə iştirak etmək istəyirlər və biz onlara yardım olmaq istəyirik. Ən bu yeni ilk xəbər isə dünən mən İran İslam Respublikasının Azərbaycanda olan fövqəldə səlahiyyəti səfiri ilə görüşdüm, onun xahişi ilə və
Və o eynən də İrandan olan iş adamları, İran ticaret paralısı nümayəndələri Azərbaycana gəlmək, Azərbaycanda investisiyaya yatırmaq, Azərbaycanın iqtisadi əlaqələri genişləndirmək barədə xahiş elədilər və biz təbii ki, məmnuniyyətlə bunu qarşıladıq və çox yaxın günlərdə İran Sənaye Ticaret Palatasının sahibkarlarla onlayn formasında bir biznes forumu keçirəcəyik, sərgilər keçirəcəyik. Yəni, işlər çox dinamik formada gedir, davam edir və bu sayədə də bir daha deyirəm ki, Cənab Prezidentin diqqəti, qayğısı və tələbi əvəzsizdir və sahibkarları ruhlandırır. Biz İşğaldan azad olmuş ərazilərdə sahibkarların orada çalışması, investisiya qoyması üçün stimullaşdırılmasından danışacağıq. Amma indi mən 2021-ci il bir neçə gündür başlayıb və artıq 22 minə yaxın vergi ödəyicisini deməli, əhatə edən bir maliyyə dəstəyi kampaniyası həyata keçirilir. Burada söhbət həm də 200 mindən çox muzlu işçinin əmək haqqının ödənilməsindən gedir və burada 52,5 milyon manat həzmində vəsait xərclənəcək. Ötən il 2 milyard yarım xərclənmişdi və artıq ilin ilk günlərində 52 milyon vəsait ayrılıb ki, sahibkarlara dəstək verilsin. Çünki onların müxtəlif sahələr hazırda çalışmır. Biz bu sahədə, mən deyərim ki, 2020-ci ildə hansı ki proqramlar nəzər tutulmuşdu, qəbul olmalı qaydalar var idi. Həmin qaydalar 2021-ci ildə də davam etdirilir və bu proses artıq, belə deyək də, ənənəvi xarakter alıbdır. Burada artıq bir vergi ödəyiciləri, sahibkarlar və müvafiq qurumlarla sahibkarlığın inkişaf fondu ilə digər qurumlarla artıq bir əlaqə var, məlumat gedir və özə bugün nə burada ən çox cəlb edicidir, bu tam şəffaf formasında, elektron formasında məlumatlar ötürülür və həmən vəsait o təşkilatların hesabına, bankdan hesabına köçürülür, borçlar bağlanır və bu proseslər yenə də davam edir və davam edəcəkdir. Yəni 2020-ci ildə olan proseslər bu ildə də davam edir və biz də sahibkar konfederasiyası olaraq bunu ancaq müsbət qarşılayır. Sahibkarlar da belə deyək də daha çox bunun bir müsbət xüsusiyyəti odur ki, artıq sahibkarlar da öz hesablarını daha şəffaflaşdırırlar, daha açıq formada, daha düzgün formada, düzgün məlumat ötürürlər və düzgün verilən bütün məlumatlar təhlil olunur və ödənir. Hətta müəyyən mənada sahibkarlar bir şey səhv eləsələr, digər düz eləməsələr, yenidən müraciət olunanda da bu məsələlər baxılır. Ona görə də mən bir daha bu sahədə mən İqtisadiyyat Nazirliyinin rəhbərliyinə, bu işlərə, bütün yoldaşlara təşəkkürümü bildirirəm sahibkar adına ki, bu sahədə doğrudan da çox hətta biraz sahibkarları qabaqlayıcı, həmən dəqiqə məsələlər baxılır. Bu sahədə çox işlər görülür. 2020-ci il zəfər ili idi, 2021-ci il artıq quruculuq, bərpa ili olacaq və sahibkarlar da siz bayaq dediniz ki, maraqlıdırlar ki, işğaldan azad olunmuş ərazilərdə investisiya qoysunlar ora, iş qursunlar, çalışsınlar. Çünki Qarabağa qayıdış başlayanda artıq orada bütün strukturlar, həm də iqtisadi obyektlər hazır olmalıdır, sahibkarlıq obyektləri hazır olmalıdır. Sahibkarların stimullaşdırılması üçün orada işləməyə, onlara tutaq ki, güzəşli kreditlərin verilməsi, ya hansı tədbirlər planlaşdırılır? Bu sahədə təbii ki, artıq mən dedim də, bizim İqtisadiyyat Nazirliyi, hökumət müəyyən tədbirlər planı hazırlayırlar. Yəni, burada bayaq bildirdim ki, bizim iri banklarımız artıq bu sahədə öz proqramlarını müəyyən ediblər. Hökumətin büdcəsində müəyyən fondlarda vəsaitlər nəzarət olunur. Bu, bura aiddir. Deməli, həm daxili imkanlar, sahibkarın inkişaf fondunun vəsaitləri, kredit zəmanət fondunun vəsaitləri, aqar inkişaf fondunun vəsaitləri və bankların, qeyri-bank təşkilatlarının vəsaitləri, o cümlədən də xarici investisiyalar. Bu sahədə də müvafiq işlər görülür, tədbirlər görülür ki, biz xarici investorları buraya cəlb edək. Cənab Prezident də çıxışında bildirdi ki, bu sahədə müvafiq işlər aparılır. Artıq, belə deyək də, bu rayonlarda ilkin olaraq təbii ki, infrastruktur layihələri çatdırılmalıdır, ərazilər minadan təmizlənməlidir və ilk olaraq mən deyərdim ki, burada sahibkarları da həmişə sevindirən və qürur verici Şuşanın azad olmasıdır, Şuşanın mədəniyyət paytaxtının elan olunmasıdır. O cümlədən Cənab Prezident Mədəniyyət Nazirini qəbul edəndə dedi, mən bunu xüsus vurgulayıram ki, həm də bir mənəvi məsələdir ki, Vaqif poeziya günlərinin Şuşada bərpa olunması, yəni çox məsələlər və sahibkarlar da həmin çağırışdan irəli gələn müxtəlif işlər görməyə hazırdırlar. Bir də dedim ki, biz böyük bir paket sənədləri artıq İqtisadiyyat Nazirinə göndərdik.
bizim iri holdinglerimiz, Paşa Holding, Neft Şirketi, Kapital Bank, Beynəlxalq Bank, Cilan Holding, hamısı işler görmek istedir. Özellikle belə deyək də, daha çox fundamental işler görmek və Cənab Prezidentin çağırışına uyğun olur. Tox kənd sərfatında keyfiyyətli məhsul istehsal etmək, daxil bazarı qorumaq və o cümlədən ixrac yönlü məhsullar istehsal etmək. Və yaxud da ki, Cənab Prezident çıxın dedi ki, artıq Füzulidə belə deyək də, hava aeroportun tikilməsinə artıq qərar verildi və gələcəkdə hətta Laçında və Kəlbəcərdə tikilməsi çıxışlarda göstərilir. Bunlar hamısı təbii ki bu işləri görənlər bizim sahibkarlar olacaqdır. Sahibkarlar da öz daxili imkanları hesabına və banklardan, fondlardan cəlb edən vəsait hesabına bu işləri görəcəklər. Və burada da kənd sərfatında xüsusi önəm veriləcəkdir. Çünki kənd sərfatı bu bölgədə turizmə xüsusi önəm veriləcəkdir. Və o cümlədən də hansı ki orada bizim təbii sərvətlərimiz var, onların emalı, onların istehsalı, onların ixracı. Bu sayədə yəni çox böyük işlər proqramı var, çıxışlarda var, müxtəlif sektor üzrə. Bir daha deyirəm ki, bu artıq ən azı Cənab Prezidentin çıxışında göstərdik ki, 10 illik bir proqramdır. 10 il bir iş görülməlidir, 10 il böyük bir qüvvə sərf olmalıdır və biz dünya Cənab Prezidentin rəhbərinə sübut eləməli ki, Azərbaycan bu mənfur düşmənin tam dağıtdığı, tam etdiyi ərazini bərpa edib çiçəklənən bir əraziyə çevirəcək, çiçəklənən bir bölgə çevirəcəkdir. Və bu sayədə də sahibkarlarımız qollarını çirməyiblər, bu işlərə, bu çağırışlara yaxından iştirak etməyə hazırdırlar. Biz bir dəfə bu studiyada sizinlə koronavirusla mübarizə fondu haqqında danışmışdıq. Artıq yeni fondlar yaranıb, Yaşat fondu şəhid ailələri və qazilər üçün dəstək üçün nəzərdə tutulan və eləcə də dirçəliş fondu, hansı ki, bərpa, quruculuq işlərinə dəstək vermək üçün nəzərdə tutulub. Biz həmişə görmüşük ki, bu fondlara sahibkarların iyanələri böyük miqdarda olur, onlar böyük dəstək verirlər. Bu, digər fondlara, tutaq ki, dirçəliş fondu və yaşat fondu ilə bağlı sahibkarların fəaliyyəti necədir? Mən hesab edirəm ki, bu sahibkarlar bu məsələlərə çox aktiv iştirak edir, çox aktiv qoşulurlar. Biz Yaşat fondundan bağlı artıq rəyasət heyətinin geniş tərkibində iclasını keçirdik, müzakirə apardıq və artıq asan xidmətlə və Yaşat fondunun icrası strukturlarla əməkdaşlıq müqaviləsinə bağlamaq hazırlaşırıq, artıq layihəsini vermişik və bütün sahibkarlar özü də burada 3 istiqamətdə iş aparılacaq, həm Azərbaycan yerli sahibkarları və eyni zamanda ölkəmizdən kənarda olan Azərbaycan iş adamları buraya artıq cəlb olunur və o cümlədən də Azərbaycan iş adamlarının tərəfdaşları. Tutaq ki, İtaliyada, Almaniyada, Çexiyada olan bizim müxtəlif tərəfdaşlarımız var, hansı ki Azərbaycanla biznes əlaqələri, qrupları, işlər görürlər, onlar da bu fonda və s. O cümlədən də bu isə artıq daha məxsusi bir məsələdir, Qarabağın dirçəliş fondu. Biz artıq o hesabın asılmağını gözləyirik və yəqin ki, birinci, ikinci gün biz rəisi deyəsin, bu barədə iclasını keçirəcəyik və dirçəliş fondunun müşahidə şurası artıq məlumdur, müşahidə şurasının üzvlərlə görüşəcəyik. Müşahidə üzvlərlə elə aparıcılarından biri hörmətli Mikail müəllimdir, ekologiya nazirimizdir və digər qurum rəhbərləri, o cümlədən Konfederasiyanın təhsil komissiyasının üzvüdür, Ədalət müəllim, İqtisadi Universitetinin rektoru. Və biz, mən hesab edirəm ki, bizim Azərbaycan sahibkarları və Azərbaycandan kənarda olan iş adamları digər ölkələrdə bu fonda da çox fəal kömək edəcəklər, vəsait göstərəcəklər. Biz artıq, siz bayaq dediniz çıxışınızda ki, bugün mən bura Maliyyə Naziri ilə gəlirəm, hörmətli Samir müəllimlə görüşdüm. Təbii ki, bizim şuramız əsasən onlar təmsil edirlər. Biz 2020-ci ildəki mənfəətimiz hesabına artıq qərarlaşdıq ki, həm Yaşat fonduna və Qarabağ Dirçəliş fonduna hərəsində 100 min manat vəsait göstərək. Birinci gün artıq o vəsaiti biz Aqrar Kredit Təşkilatı olaraq göstərəcəyik və digər sahibkarlar təbii ki, bundan bu ənənəyə bu işi qoşulacaqlar və hesab edirəm ki, bu işdə faydalı olacaqlar Azərbaycan sahibkarları. İnşallah biz də inanaq ki, tezliklə Prezidentin dediyi kimi peyvənd gələcək və Azərbaycan yenidən ənənəvi həyatına qayıdacaq, eləcə də iqtisadiyyatımız ənənəvi formada fəaliyyətini davam etdirəcək. Minnətdaram sizə, studiyamıza gəldiniz və ətraflı xeyli yeni informasiya da verdiniz bizə. Qeyd edim ki, Azərbaycanda dövlət tərəfindən
pandemiya şəraitində sahibkarlara dəstək prosesi davam edir və artıq 2021-ci ilin ilk günlərində sahibkarlara dövlət vəsaitinin ödənilməsinə başlanılıb. Burada həm də söhbət 200 mindən artıq muzlu işçinin əmək haqqının ödənilməsindən gedir. Azərbaycan Sahibkarlar Konfederasiyasının prezidenti Məmməd Musayev bizə 2020-ci ildə sahibkarlıq sahəsi üçün görülən işlər, eləcə də 2021-ci ilin planları və işğaldan azad olunmuş ərazilərdə bərpa işlərinə sahibkarların cəlbi barədə məlumat verdi. Sağ olun.